Hörmətli Tele İnternet tamaşaçıları, sizinlə növbəti görüşümüzü də öz məmnuniyyətlərinizi bildiririk. Çox məmnunuq ki, sizinlə növbəti dəfə görüşürük. Bizim sizinlə bu dəfəki görüşümüzdə vətənimiz Gürcüstanda yaşayan azərbaycanlıların milli məktəblərində yaşanan problemlər haqqında sizi məlumatlandırmaq fikrindəyik. Təbii, artıq 21-ci əsrin ilk illəri öz dövrünü görür. Yeni həyat tərzi, yeni inkişaf, yeni sivilizasiya artıq bəşəri dünyamızda öz varlığını ortaya qoyubdur. Və bunun ən əsas özəyini yeni nəslin, gənc nəslin müasir həyatımızda inkişafı, sivil inkişafı, elmli inkişafı, savadlı inkişafı əsas xəttdir. Bu günlər Gürcüstan dövləti hüquqi demokratik dövlət kimi öz tərəqqi yolundadır. Və Gürcüstanda yaşayan bütün millətlər Gürcüstan dövlətinin hüquqi demokratik qəbul etdiyi qanunlar çərçivəsində öz həyat tərzini yaşayır və inkişaf edir. O cümlədən təhsil sistemində son illərdə gedən islahatlar özünü tam mənada göstərir. Bununla bağlı olaraq, Gürcüstanda fəaliyyət göstərən milli azlıqlar, yaşayan azlıqların məktəblərində, təhsil sistemində də yeni həyat tərzi davam edir. O cümlədən Gürcüstanda yaşayan azərbaycanlıların milli məktəblərinin sayı 120 məktəb öz fəaliyyətindədir. Bu məktəblərdə 3500-dən artıq milli kadr, 25.000-dən artıq şagird təhsil alır. Məktəb sistemi 12 illikdir və 3 mərhələlidir. 1-6, 7-9, 10-12-ci sinif, 3-cü pillə adlanır. Və Gürcüstan Elm və Təhsil Nazirliyi müasir həyatın inkişafı ilə bağlı tədris planında tədris olunan fənləri həmin məktəblərdə keçirilməsinin üçün əlindən gələni həyata keçirir və yenilikləri məktəblərə çatdırır. Buna baxmayaraq, bu günləri Gürcüstanda 120 Azərbaycan dilli məktəbin 80-i orta məktəbdir. Yəni, bu 80 məktəbin hər il məzunu olur. 40 məktəb isə baza məktəbi və ibtidai məktəbdir. Buna baxmayaraq, bizim bu məktəblərimizdə yaşanan problemlər hansılardır? Konkret olaraq, bu problemləri sizinlə bölüşmək istəyirik və sizin dinləyicilərin də nəzərinə çatdırmaq istəyirik ki, ictimaiyyət məsələdən xəbərdar olsun. Həmin problemlər aşağıdakılardır. Birincisi, milli məktəblərimizdə milli kadr çatışmazlığı problemi. İkincisi, milli məktəblərimizdə tədris olunan fən dərsliklərinin hüquqi elmi metodiki cəhətdən qüsurlu tərcümə olunması. Üçüncüsü, milli məktəblərimizdə dövlət dili, gürcü dilinin tədrisində yaşanan problemlər. Dördüncüsü, milli məktəblərimizdə müəllim şagirdlərin müasir təhsil sistemi ilə bağlı hüquqi, elmi, metodiki əyəniklərin, vəsaitlərin, həmçinin müəllim şagirdlər üçün milli bədii ədəbiyyatların yoxluğu. Beşinci, milli məktəblərimizdə şagirdlərin tədris keyfiyyətinin qiymətləndirilməsində istifadə olunan fərdi və ümumi sinif jurnalının baskı yolu ilə qeyri-qanunu gürcü dilində yazdırılması. Altıncısı, milli məktəblərimizdə milli azlığa verilən hüquqların dondurulması, milli tarix, milli dini mədəniyyət kimi fənlərin keçirilməsinə qadağa yasaq qoyulması və yasaq edilməsi. Yedinci, milli məktəblərimizdə dolayısıyla açılmış gürcü dili sektorlarında, yəni gürcü dili siniflərində milli dilin Azərbaycan dili və ədəbiyyat dərsinin tədris olunmasına, keçirilməməsinə qadağa qoyulması. 8-ci, milli məktəblərimizin sayı və müəllim şagird kontingenti ilə bağlı Gürcüstan Elm və Təhsil Nazirliyinin bütün strukturlarında, nazirlik, rayon, maarif şöbələrində müfəttişin, ekspertin, icraçının kimi vəzifələrdə çalışanların olmaması. 9-cu, Gürcüstanda milli məktəblərimizdə işləyən müəllim və oxuyan şagirdlərin hüquqi elmi cəhətdən
maarifləndirilməsi mərkəzlə və günün tərəfləri əsasında onların informasiyalarının verilməsi, müəllim və şagirdlərin özlərinin hər tərəfli yaradıcılığının gündəmdə paylaşması üçün milli dildə qəzetin nəşrinin olunması. 10-cu, milli məktəblərimizdə bağlı layihələrin həyata keçirilməsində yaranan süni problemlər. 11-ci, milli məktəblərimizdə işləyən milli kadrların və rəhbərlərin bağlı imtahanların da yaranan qeyri-obyektiv gərginlik. Və 12-ci, Gürcüstanda qəbul edilən ümumi təhsil haqqında qanun müvafiq bəndlərinin beynəlxalq qanunların Çərçivə Konvensiyası və QAQA Konvensiyasının müvafiq bəndlərinə uyğun gəlməməsi. Bax, bu problemlər bizim Azərbaycan dil məktəblərində yaşanan problemlərdir. Biz indi bu problemlərin az da olsa hər birindən bağlı qısaca sizə deməli məlumat verək. Belə ki, milli kadr məktəblərimizdə milli kadr probleminin çatışmamazlıq məsələsi. Son 25 ildir, artıq bilirsiniz ki, keçmiş imperiya dağıldıqdan sonra Gürcüstan dövləti müstəqil dövlətdir. Və müstəqil dövlət özünün istər ölkə daxili, istər də beynəlxalq qanunlar qəbul edibdir. Və bu beynəlxalq qanunlar içərisində təhsillə bağlı və milli azlıqla bağlı olan qanunlar da xüsusi əhəmiyyət kəsb edir. Bu günləri Gürcüstanda Azərbaycan dilli məktəblərimizdə işləyən milli kadrlarımızın yaş səviyyəsi artıq təqaüdçi və təqaüd alma prosesi ərəfəsindədir. Yəni, məktəblərimizdə işləyən 3500-dən artıq müəllimin 80%-dən artıq 80%-dən artığı deməli təqaüdçidir və yaxud da təqaüd alma ərəfəsindədir. Yəni, milli kadrlarımızın gənc nəslindən əvəz olunma prosesi yox dərəcəsindədir. Və bu isə bizim məktəblərimizin kadr məsələsinin çox gərgin bir vəziyyətdə qalması və artıq bu məsələnin çox bir öz həddinə, maksimum həddinə çatmış bir formasıdır ki, bizdə yeni nəsil milli kadr, yeni gənc müəllimlər yetişdirilmədi və artıq yaşlı nəslin isə istər dərs prosesində, dərs demək, qabiliyyət, keyfiyyəti təbii ki, günün tərəfləri səviyyəsində mümkün deyil və yeni nəsil olmadığından bizim məktəblərimizin bu kadr problemi deməli, artıq özünün son həddini yaşayır. Çünki artıq bu keçən 25 il müddətində bizim məktəblərimizdə yeni nəsil, yeni müəllim kadrı hazırlanma prosesi tam mənada yaddan çıxdı. Və yaxud da dolayısıyla bu məsələyə heç kəs bilavasitə müdaxilə etmədi və bu məsələnin qaldırılmasında heç kəs dövlət strukturları qarşısında məlum qanunlar çərçivəsində bunu günün tələbləri səviyyəsində ortaya çıxarmadı. Təbii ki, məsələlərin həlli milli azlığın nümayəndələrinin istər parlamentdə, istər yerli rəhbərlikdə çalışanlar tərəfindən bu məsələ gündəmə çıxarılmalı, dövlətin müvafiq strukturlarında bu məsələyə yanaşılmalıdır. Əfsuslar olsun ki, bu günə qədər bizim Gürcüstan parlamentində çalışan öz fəaliyyət dövrünü həyata keçirən deputatlarımız bir dəfə də olsun, milli məktəblərimizdə milli kadr probleminin həlli və onun çıxışı haqqında söhbət açmayıb və o haqda heç bir deputat gündəmə bu məsələyi çıxarmayıbdır. Bu isə son nəticədə bizim məktəblərimizin kadr probleminin son həddə gəlib çatması, milli yeni nəsil kadrın olmağı dövrünü artıq ortaya qoydu ki, artıq yeni nəsil milli kadr yox dərəcəsindədir və məktəblərimiz yaşlı nəslin ixtiyarında qalıbdır. Yaşlı nəsil isə özünün son günlərini yaşayır və onların açıqın desək ki, dərs demək keyfiyyəti də günün tələbləri səviyyəsində deyil və məhz bunun nəticəsidir ki, bizim məktəblərimizdə 80 orta məktəbdə qutaran məzunların ali məktəblərə, görürsən, ali məktəblərinə qəbul olunma səviyyəsi müqayisə itibarilə çox aşağı bir rəqəm göstəricisidir. Təbii ki, 2005-ci ildən bəri üzü deməli, Milli İmtihan Mərkəzinin xəttindən Gürcüstanda
fərqi yoxdur. İstər gürcü məktəblərini, istər Azərbaycan məktəblərini, istər erməni məktəblərini, digər məktəbləri dildə qutaranların ümumi proqram əsasında imtahan verməsinin istatistikası var. Və bu istatistika milli kadr nöqtənəcərindən biz əgər bu istatistikanı açıqlasaq, bu çox bir ürək ağrıcı bir rəqəm göstəricisi ola bilər. Və faktik olaraq, yəni praktik cəhətdən bu günlər məktəblərimizdə milli kadr potensialı yox dərəcəsindədir. Yaşlı nəslin ixtiyarında qalıbdır və yaşlı nəsil isə özünün artıq son günlərini, son dövrlərini məktəblərimizdə sadəcə olaraq sinifə girib çıxma, vaxt keçirmə və ümumi bir formula kimi həyata keçirirlər. Amma müasir həyat, indiki inkişaf, yenilik, gənc nəslin həvəslə dərs deməsi, yeni nəsli inkişaf etdirməsi tələbini ortaya qoyur. Amma bizim məktəblərimizdə isə bu proses tam mənada özünü dondurulmuş halda saxlayıbdır. Bu isə bizim məktəblərimizin gələcəyinin müqəddəratının həllinin nə dərəcədə, necə, hansı səviyyədə olmağının bir daha göstəricisidir. İkinci, bizim məktəblərimizdə olan problemlərdən biri də dərsliklərin hüquqi, elmi, metodik cəhətdən qüsurlu və savadsız tərcümə olunmasıdır. Çox qəribə bir şeydir ki, deməli, 120 məktəbin, 3500-dən artıq müəllimin, 25 minindən artıq şagirdi olan bir milli azlığın fənlərinin, tədris fənlərinin gürcü dərsliklərindən tərcüməsi aparlarkən, bu tərcümə dolayısıyla qabiliyyəti olan, olmayan adamlar tərəfindən tərcümə olunur. Bu isə elmi cəhətdən özünün qüsurlu və elmi metodik cəhətdən zəif olduğunu göstərir. Və təbii ki, bu haqda məktəblərimizdə çalışan, işləyən müəllimlərin də çox böyük sayda haqlı olaraq şəhətləri mövcuddur ki, deməli, həmin dərsliklər tərcümə zamanı qüsurlu və hüquqi cəhətdən, elmi cəhətdən, metodik cəhətdən aşağı səviyyəli tərcümə olunur. Belə bir prosesin ən gözəl variantı tərcümə mərkəzinin olmasıdır. Əfsuslar olsun ki, görürsən, Elm və Təhsil Nazirliyi istər özünün tərkibində, istər hər hansı başqa bir qurumun daxilində professional tədris fənlərinin tərcüməsində məşğul olan bir heyət təşkil etməyibdir. Bunun özü də bir növ Gürcüstanda Azərbaycan dili məktəblərə qarşı Gürcüstan Elm və Təhsil Nazirliyinin göstərdiyi münasibətin bir real faktıdır. Sonra bizim məktəblərimizdə yaşanan problemlərdən biri də dövlət dili gürcü dilinin tədrisi haqqında olan problemlərdir. Əlbəttə, dövlət dili gürcü dilidir. Dövlət dili gürcü dilidir haqqında mənim özüm bir təşkilat rəhbəri kimi, qəzet redaktoru kimi, Maarif qəzetində mən böyük bir yazı dərc etmişəm və həmin yazıda bu dilin tarixliyini, bu dilin əhəmiyyətini, bu dilin çox vacib bir dil olduğunu, biz Gürcüstə vətəndaşı kimi bu dili öyrənmək və bu dilin öyrənməklə bağlı biz Gürcüstanda Gürcü ictimaiyyətinə inteqrasiyanın əsas bünövrəsini qoymuş oluruq. Əfsuslar olsun ki, bu günləri bizim Azərbaycan dil məktəblərimizdə çalışan Gürcü dilli müəllimləri özlərinin fəallığında günün məqsədlərinə, günün tələblərinə cavab verəcək səviyyədə keyfiyyətli dərs həyata keçirilmir. Elə bunu bizim ali məktəblərə qəbul olan Azərbaycan dil məktəblərini qutaran məzunlarımızın sayınla da ortaya qoymaq mümkündür. Çünki dövlət dilinin öyrənilməsi nəinki tədris planında saatlarının artırılması, ona əlavə verilən maaşlar, digər tərəfdən əlavə verilən qrantların hesabına, istər Azərbaycan Respublikası tərəfindən ayrılan pulun hesabına açılan kursların gürcü dilini öyrənmək üçün hər tərəfli bir şaxəli bir problemin həllinə yönəldilmişdir. Lakin buna baxmayaraq, zaman-zaman məsələ elə bil ki, sanki öz keyfiyyətsiz dövrünü yaşadı və bu günləri şəxsən məktəblərdə gedən bu gürcü dilinin tədrisinin aşağı səviyyədə olması, bizim milli Azərbaycan dil məktəblərimizdə qutaran məzunlar, ali məktəblərimizdə qəbul olunma göstəricisi bir daha real bunu göstərir ki, bizim məktəblərimizdə gürcü dərsi dövlət dili aşağı səviyyəli tədris olunur. Və bu dilin öyrənilməsi hər bir Gürcüstan vətəndaşı üçün çox vacibdir.
Və eyni zamanda biz Azərbaycanlılar üçün də vacibdir. Çünki əgər biz Gürcüstan vətəndaşıysa, dövlətin dilini biz bilməliyik. Bu isə ən vacibi yeni nəslin həmin dili mənimsəməsidir ki, yeni nəsil Gürcü ictimaiyyətindən sıx əlaqəli olsun, bütün informasiyalardan xəbəri olsun, ictimaiyyətə çalışarkən, bu vədiqə sahələrdə çalışarkən onlar səsini çəkməsin. Amma əfsələ olsun ki, bu Gürcü dilinin öyrədilməsi sanki bu qədər çəkilən xərclərin, bu qədər maliyyə hesablarının, ayrılan maliyyə hesablarının, istər dərs prosesində, istər əlavə verilən əmək haqqıdır, istər qrantların hesabındadır, istər Azərbaycan dövlətinin ayırdığı pulun hesabına bu keyfiyyət özünü göstərmədi. Və bu haqda da heç kim narahat olmur və olmaq da istəmir. Amma bu bizim Azərbaycanlı gənclərimizin gələcək həyat tərzinin əsas göstəricisi olmalıdır. Onlar bu dili bilməlidir ki, həmi bir alı təhsilli kadr kimi yetişsinlər, həm də cəmiyyətdə, Gürcü ictimaiyyətinə, inteqrasiyada heç bir çətinlik çəkməsinlər. Bu dilin öyrənilməsi günün aktual məsələsidir. Hər bir məktəb rəhbərinin, dərsçə müdürünün, dərsləyən müəllimlərin, ictimaiyyətin diqqət mərkəzində olmalıdır. Gürcü dili dövlət dilidir və bu dilin öyrənilməsi bir nömrəli məsələ kimi bu günləri məktəb sistemində, məktəb rəhbərliyinin qarşısında durmalıdır və ən aparıcı məsələ olmalıdır. Digər tərəfdən, bizim mətəblərimizdə yaşanan problemlərdən bəyək dediyim kimi məktəb kitabxanalarının boşluğudur. Məktəb kitabxanalarına nəzər yetirdə görür ki, imperiya dövrünə aid olan hələ bəzi kitablar bugün də orada qalmaqdadır. Məktəb sistemində məktəbin kitabxanası uşaq ədəbiyyatından, müəllimlərin tədris etdiyi fənlər üzrə hüquqi, elmi, metodiki ədəbiyyatdan olması həmin fənlərin güclü tədris prosesində müsbət təsir göstərir və şagirdlərin bədii ədəbiyyatlardan, elə də fənlərə aid olan ədəbiyyatlardan istifadə edib hər tərəfli bilik əldə etməsi çox vacib məsələdir ki, hər tərəfli şagird yetişir və məlumatlı olur. O, həyatdə, cəmiyyətdə artıq bir vətəndaş kimi formalaşır və yaşayış həyat tərzində o müəyyən həyatla ayaqlaşmağı artıq özü üçün bir potensiallı bir şəxs kimi yetişmiş bir formada özünü həyata təqdim edir. Amma əfsələ olsun ki, bizim məktəblərimizdə olan kitabxanaların hamısı artıq bu bədii ədəbiyyatlardan, müəllimlərin hüquqi, elmi, metodiki ədəbiyyatlardan yoxsulluğu həmin müəllimlərin özlərini nə dərəcədə və uşaqlarımızın nə dərəcədə özlərini məhdud bir formada sadəcə olaraq şablon mövzunu qısaca da olsa, o 45 dəqiqə ərzində şagirdə nə isə çatdırırsa da bu əhatə etmir. O 45 dəqiqədə həmin fənnin tədrisinə bağlı keçdiyi, müəllimin keçdiyi mövzunun az bir hissəsinin orada şagird edilməsi şagird üçün bilik demək deyil. Şagirdin bilik əldə etməsi üçün məktəb kitabxanasına bolluğu və məktəb kitabxanasında şagirdə aid olan ədəbiyyatların və müəllimə aid olan hüquqi, elmi, metodiki ədəbiyyatların bolluğu bu isə keyfiyyətli dərsin yaranmasına və həmin məktəbin məzunları olan gənclərin cəmiyyətimizdə potensiallı elmi biliyə malik olması həyatın əyaqlaşmasının əsas özəyini təşkil edir. Və bu günlə bizim Azərbaycan dil məktəblərimizin kitabxanaları çox aşağı səviyyəli bədii ədəbiyyat və digər ədəbiyyatlardan mövcuddur. Bu qıtlıq bu günləri hökm sürür. Digər tərəfdən bizim məktəblərimizdə məlumdur ki, kompakt yaşayan milli azlıq məktəblərdə sənətlərin doldurulması və yazılması milli azlığın öz dilində aparılmalıdır. Bu haqda artıq beynəlxalq qanunların da təhsilə dair müəyyən məxsus bəndində bu izah olunur. Məsələn, Çərçivə Konvensiyasının 13-cü bəndində milli azlıqlar kompakt yaşadığı yerdə onların yazışması, onların hər hansı sənədi yazılması, təqdim olunması öz dilində aparılma prosesi özünü göstərir. Bizim məktəblərdə bu günləri istər fərdi, istər ümumi sinif jurnallarında şagirdlərin qiymətləndirilməsi və yaxud da onlara tədris olunan fənnin adının yazılması və həmin jurnalların doldurulması baskı yolu ilə qeyri-qanunu dövlət dilində aparılır. Bu isə bir növ millətin öz kompakt yaşadığı ərazidə və yaxud da şəraitdə baskı altında onun məcburu saxlanılması və məcburu ona
qeyri-qanunu şərtin qəbul etdirilməsidir. Bu isə mənəvi cəhətdən həmin pedagoji müəllim kollektivini sıxıntıda saxlamaq deməkdir. Bu isə qeyri-qanun hal kimi qəbul edilir. Sonra bizim milli mətəbəmizdə milli azlığa verilən hüquqların mövcuddur. Yəni, hər bir millət özünün kimliyini, özünün genetikliyini, eyni zamanda hansı millətə məxsus olduğunu argument olan özünün tarixini, coğrafiyasını, dini mədəniyyətini bilməlidir. Çox əfsuslar olsun ki, biz Gürcüstanda yaşayan, Gürcüstan vətəndaşı olan azərbaycanlılar özümüzün tariximizi, özümüzün coğrafiyamızı belə bilmirik və tədris olunmur. Sadəcə olaraq, dini mədəniyyət sahədə bir saat verilib, o da fakültetiv və heç bir məktəbdə bu dərs keçirilmir ki, dini mədəniyyət üzrə sizin kadr yoxdur. İndi özünüz təsəvvür edin. Biz yaşadığımız ölkənin tarixini, coğrafiyasını, onun dini mədəniyyətini bilməyimiz vacibdir və bu dərs tədris olunur. Amma etnik azlıq, milli azlıq kimi qəbul edilən millət əgər özün tarixini, özün coğrafiyasını, özün dini mədəniyyətini öyrənmirsə, sabah bu millət özünün kimliyini kimdən soruşmalıdır? Yenə xatırladıram, bu millət əgər özünün tarixini, coğrafiyasını, dini mədəniyyətini öyrənmirsə, bu millət sabah özünün kimliyini kimdən soruşmalıdır? Fikir verirsinizmi? Deməli, bu fənlərin keçirilməsi biz millətin 5 ildən, 3 ildən sonra gələcək yeni nəslin kim olduğu şübhə altındadır. Ona görə ki, millət özünün tarixini, coğrafiyasını, əgər dini mədəniyyətini haqqında onun təsiratı, onun biliyi, savadı yoxdursa, bu millətin assimilyasiyası və bu millətin mankotlaşması deməkdir, mədəni sürətdə çıxı desək. Və belə çıxır ki, onda bizim özümüzün əlimizlə, özümüz, öz dilimizi, tariximizi, dini mədəniyyətimizi, coğrafiyamızı biz bilmiriksə, bizim özümüz, gözümüz görə-görə assimilyasiya və mankotlaşmaya gedirik. İş o deyil ki, biz dünyəvi tədris fənlərini biz keçiririk. Dünyanın tədris fənlərinin keçirilməsi bu elmdir. Amma millət hansı dinə, hansı soya, hansı genetik bir millətə məxsus olduğunun xəbəri yoxdursa və onun keçdiyi millətin tarixini, o millətin gələcək nəsli bilmirsə, sən o millətin gələcəyindən danışmağa ehtiyac yoxdur və bu lüzumsuz bir şeydir. Bu isə düşünmüş formada biz millətin Gürcüstanda azərbaycanlılar tariximizi, coğrafiyamızı, dini mədəniyyətimizi keçirmək baskı yolu ilə yasaqlanıb və yasaq edilibdir. Mən bizə şey xatırladım ki, Sovet İmperiyası dövründə mənim yaxşı yadımdadır. Çünki mənim 43 illik pedagoji stajım, 43 il bu sistemdə işləməyim. 85-ci ildə yalnız Sovet İmperiyası dövründə də bu məsələ biz azərbaycanlılara yasaq olubdu və indi də yasaq oldu. Yalnız 1985-ci ildə yanvar ayından may ayının axırına qədər 5 aylıq müddətdə Azərbaycan tarixi bir saat fakültetiv dərs kimi keçirildi. Yəni, mənim özümün, istərsə imperiya dövründə və indinin özündə, bax, bu prosesin elə bil ki, imperiyadan qalan bu miras, bu günləri hüquqi-demokratik inkişaf edən yolunda olan Gürcüstan dövlətində də biz millət üçün yasaq olubdur və bu, bizə millətə aid olmadığını sanki bizim şüurumuza yerdilir. Amma bu nə vaxta qədər belə olmalıdır və yaxud da biz nə vaxta qədər öz tariximizi, öz dini mədəniyyətimizdən xəbərsiz qalmalıyıq. Bu məsələ çox düşündürücü məsələdir, bu millətlə bağlı məsələdir. Bu millət əgər bunu öyrənə bilmirsə, bu millətin gələcək nəsli bunu öz dilini, dinini, mədəniyyətini, onun tarixini bilmirsə, bu millət assimilyasiya və mankotlaşmaya gedir. Buna ikinci söhbət ola bilməz. Eyni zamanda milli məktəblərimizlə bağlı problemlərindən biri budur ki, istər Elm və Təhsil Nazirliyinin nəzdində, istərsə də azərbaycanlıların yaşadığı, kompakt yaşadığı rayonlarda, şəhərlərdə azərbaycanlı kadrlar ştat vəzifədə yoxdur.
Nedvanis, Bolnis, Marnul, Qardaban rayonlarında, nə də ki, Elm və Təhsil Nazirliyində Azərbaycanlı, milliyyət Azərbaycanlı olan kadr rayon Maarif Şöbəsi və Təhsil Nazirliyində yox dərəcəsindədir. İndi deyə bilərsiniz ki, məlum, bu Marnolda ki, bir nəfər Azərbaycanlı var, bir nəfər Azərbaycanlı olması şərt deyil. Bəli, Kamandar İsmailov uzun müddətdir Marnol rayon Maarifində işləyir, sonradan müəyyən bir vaxtdan sonra rayon rəhbərlik sisteminə gedir və oradan da müəyyən bir vaxtdan sonra yenidən qayıdıb rayon Maarif Şöbəsinə yenidən müdür təyin olunur və belə bir proses gedir. Bir nəfərin olması o demək deyil ki, bu məsələnin həllidir. 120 məktəbin, 3500-dən artıq müəllimin, 25000-dən artıq şagirdi kontingentinə heç olmasa hər rayonda bir nəfər və təhsil nazirində bir nəfər ştat Azərbaycanlıya yer verilməlidir. Məfsuslar olsun ki, bu yoxdur. Zaman-zaman bunun hamısı ləğv edildi və belə çıxır ki, biz ya qadir deyirik o vəzifədə işləməyə, ya da bu da hansı bir deməli, qayda ilə bizi həmin o mövqeylərdən uzaqlaşdırıb, məhdudlaşdırıblar ki, biz o səviyyədə olan adamlar deyirik və yaxud da bizdən o səviyyədə, o sahədə işləməyə qadir olan savadlı, dil bilən mütəxəssis yoxdur. Məfsula olsun ki, bizim çox gözəl dövlət dilini bilən, göz dilini bilən və savadı olan kadrlarımız mövcuddur. Bu kadrlar nəinki adicə bir iştatda, hətta rayonu bütün məsələlərində rəhbər kimi fəaliyyət göstərməyə gücü və qüdrəti mövcuddur. Amma niyə? Nə üçün? Gürcüstan Azərbaycanlıların təhsil sistemində Azərbaycanlı kadr yoxdur və yaxud da təyin edilmir. Bunu heç bir şəxs gündəmə çıxartmaq fikrində deyil və yaxud da bilirlərsə də heç kim bunu ortaya çıxarıb, gündəmə çıxarıb, dövlət üsuflarında lazım səviyyədə məsələnin həllinə girişmək istəmir. Bu çox acıncaqlı bir vəziyyətdir. Bir neçə məsələ də bizim məktəb direktorları ilə həm də tədris fənlərinin dərs deyən müəllimlərimizdən aparılan imtahanlar haqqında demək yerinə düşər. Bu da yenə deməli, milli azlığa olan qayda qanun pozulması ortaya çıxır. Kompakt yaşayan hər bir bölgədə biz Azərbaycanlılarla, istər direktorlarla, istər fənni tədris edən müəllimlərə aparılan test imtahanları o millətin özünün dilində aparılmalıdır. Onsuz da bunlar yaşlı nəsildir və yaşlı nəsildə dövlət dilini bilmir. Bu bir şərt. İkinci bir tərəfdən, çərçivə konvensiyasında bu açıq aşağı deyilir ki, kompakt yaşayan deməli, millət özünün dilində imtihan verməlidir, özünün dilində yazışmalıdır, özünün dilində soru-sual olmalıdır və yuxarı təşkilatlara hər hansı bir müraciət olunarsa, onda o dövlət dilində təqdim olunmalıdır. Demək olar ki, son 10 ildə bizim məktəb direktorlarına, yəni söhbət Azərbaycan sektorundan gedir, Azərbaycan bölməsindən gedir, məktəb direktorlarından 10 dəfədən artıq imtihan götürülübdür. Hər dəfədə də bu yoldaşlar imtihan verə bilmir və yerində qalır. Ümumi götürsək, əgər barmaq hesabından saysaq, bu son 10 ildə 15-20 nəfər arası deməli, müəllim vəzifə tutmaq üçün, yəni direktor olmaq üçün imtihan verə bilibdir. Qalanları isə verə bilmir və yerində saxlanılır. Bu direktorların hamısına mənim böyük hörmətim var, lakin bir şey də unutmayaq ki, həyat yenilik tələb eləyir. Bugünkü məktəblərimizin qarşısında duran müasir tələb yeni rəhbərliyin, yeni şüura malik olan, yeni savada malik olan güclü təhsil sisteminin sahələrini bilən kadrların rəhbər təyin olunmasını tələb edir. Amma bizim məktəb direktorların demək olar ki, 80-90% yaşlı nəsildir və özləri də imperiyanın dövründə qurtarmış və artıq hər birinin 40 il, 50 il staj olan müəllimlər, direktorlardır. Sadəcə olaraq bu direktorları hər dəfə imtihana çağırmaqla verə bilmirlər və yerində saymaqla siyasi oyunlarda onlardan istifadə edərək səs vermək üçün onların qüvvəsindən istifadə etməkdən ötəri bu direktorları yerində saxlayırlar.
Bu məqsəd üçün bu direktorlar lazımdır. Dövlət özü də bilir ki, bunların özləri imtahan verə bilmir hər dəfə və verə bilməsə azad olunmalı. Onda sual olunur, əgər bunlar imtahan verə bilmirlərsə, nə üçün azad olunmur? Və yaxud da onda bunlara imtahan niyə öz dillərində verilmir ki, aparılmır ki, suallar, o imtahan sualları ki, bunlar öz dillərində imtahan verə və konkretini burada bu insanlar verə bilirlərsə, qalsınlar yerində, verə bilmirlərsə, başqa digər direktor olmaq istəyən güclü savada malik olan kadrlarımız o biri digərini əvəz etsin. Burada da bir sıxıntılıq yaşanır. Bu sıxıntılıq gəlib ora çıxır ki, deməli burada da biz milli azlığın öz ana dilində aparılacaq bir proses həyata keçirilmir, dövlət dilində aparılır ki, və aydın məsələdir ki, istər fən tədris edən müəllimlər, istər məktəb rəhbərləri, təbii ki, yaşlı nəsil olduğundan, dili bilmədiyindən həmin imtahandan çıxa bilməyəcək, bir növ sıxıntıda qalır və sabah üçün bunun bir hər hansı bir məqsəd üçün bunlardan tələb olunsun. Deməli, belə çıxır ki, onda bizim Azərbaycan dilli sektorda işləyən müəllimlərimiz və direktorlarımız maraq o deyil ki, onlar keyfiyyət xarakter daşıyır, kəmiyyət xarakter daşıyır ki, onların gələcəkdə istər parlament seçkilər, istər yerli bələdiyyə seçkilərinə, istər deyək ki, prezident seçkilərində bunlardan istifadə olunsun və onların qarşısına qoysun ki, siz öz hüquqlarınızda və çalışdığınız vəzifədə imtahan verə bilmədiyinizə görə siz azad ola bilərdiniz, biz etmirik, lakin siz də bunun müqabilində bu səs vermədə bizə kömək etməlisiniz. Təbii ki, pedagoji kollektivin rəhbəri məktəbin direktorudur, məktəbin direktoru da yuxarının göstərişini alır və o da pedagoji kollektivin üzvlərinə bu məsələni aşılayır, onların köməyindən deməli, hər bir məktəbin yaşadığı, fəaliyyət göstərdiyi kənddə səs toplayıb kimlərinsə maraq dairəsinə səs verilmək. Yəni, bizim bugünkü Azərbaycan dilli məktəblərimizin modelində məktəb direktorları və fən müəllimlərinin istifadə bu formada həyata keçirilir. Amma təhsil sistemi hara, siyasət hara? Təhsil sistemi siyasətdən bağlı olmalı. Hazır qoy bu müəllimlər və direktorlar öz ana dilində imtahan versin, istər fən müəllimi, istər məktəb direktoru layiqdir, suallara cavab verə bilmirsə, azad olunsun, yenisindən əvəz olunsun və yeni təyin olunmuş kadr özünün güc və bacarığından, savadından istifadə edən məktəbdə yenilik yaratsın, inkişaf etdirsin, günün tələblərinə cavab versin. Elə məktəb direktoru var ki, 50 ildir işləyir. Keyfiyyəti nədir? Yalnız kəmiyyətdir onun keyfiyyəti. Keyfiyyət deyil. Yalnız o rayon rəhbərliyinin, yuxarının kimsə hansı bir xəttin, deputatın göstərişini yerinə yetirməklə məşğuldur. Mən onları qarşılaq etdirirəm. Mən onların hər birindən tam mənada çox yaxın, bilavasitə son 18 ilə yaxındır ünsiyyətdəyim. Mən heç bir məktəb direktorunun və müəllimin əleyhinə deyirəm, amma sadəcə olaraq mexanizm belədir. Və mexanizm olduğu kimi demək, hüquqi cəhətdən, demokratik cəhətdən düzgündür və gərək heç kim bundan inciməsin. Və inciməlidir. İstə dövlət strukturu rəhbərləri, istə məktəb direktoru, istə müəllimlər. Ona görə ki, bu günləri Azərbaycan dil məktəblərində bu cür problemlərin yaşanması Azərbaycan dil məktəblərinin günün tələblərindən, həyatın inkişafından, elmin inkişafından gənc nəsli geri qoymaqdır. Gecikdirməkdir, proseslərdən gecikdirməkdir. Bu gecikdirmək isə bizim əksinə ölkəmizin, vətənimizin daxilində çox millətli bir dövlətin bir-birindən ünsiyyətdə olması, inteqrasiya olması, cəmiyyətdə bir-birindən bağlı olmasında özümüz süni olaraq problem yaradırıq. Nəyin xətrinə? Hər hansı bir məsələnin həllində bunlardan istifadə etmək xətrinə biz nə isə cüdaca verməli oluruz. Bax, proses yaşanır. Digər tərəfdən bu günləri Gürcüstanda fəaliyyət göstərən Azərbaycan dil məktəblərinin problemləri qismən də olsa siz internet tamaşaçılarla biz bölüşürük.
Təbii ki, bu sadaladığım 12 bənd ki var, mövcuddur. Bu 12 bənd mövcud olan bu nöqsanlar, bu problemlər məktəb rəhbərlərinin və fənn müəllimlərinin hər birindən müzakirə olunmuş və safçılık olunmuş problemlərdir və bunu hamımız bilirik. Və bu günləri bu problemlərin yaşanması bu gün də davam edir və bəlkə də belə davam edəcək. Belə ki, nə vaxta qədər bu problemin həllinlə kimsə məşğul olmaq istəməyəcək. Bu günləri millətin dövlətin strukturunda nümayəndəsi, onun rayon rəhbərliyində işləyən nümayəndəsinin, elə də parlamentdə seçdiyimiz deputatın xəttinlə bu problemlər dövlətin gündəminə çıxarılır və müzakirə olunur. Mövcud olan qanun çərçivəsində safçılıq olunur, düz və ya səhv onu nizama salınır. Əfsuslar olsun ki, hörmətli tele internet tamaşaçıları, Gürcüstanda imperiya dağıldıqdan sonra son 25 ildə seçilən Gürcüstan Ali Məclisinə, Gürcüstan Parlamentinə seçilən deputatlarımız sayı 20-dən artıq olubdur. Eləsi olubdur ki, 8 il olubdur, eləsi olubdur, 4 il olubdur. Eləsi olubdur, artıq 12 ildir deputatdır. Mən onların hər birinə böyük hörmətim var. Amma əfsuslar olsun ki, bizim bu seçdiyimiz, millətin adından seçdiyimiz deputatlar Gürcüstan Parlamentində yüksək sürdə bizim məktəblərimizin, bax bu yaşanan problemlərini gündəmə çıxartmırlar. Hətta hər hansı kimsə bu məsələnin də danışırsa, gündəmə çıxarılmasında həvəs göstərirsə, dolayısıyla onlara qarşı sünüyü əngəllər yaradılır. Bu, gizli deyil. Mən bir qeyri-hökumət təşkilatı kimi, qəzet redaktoru kimi bu sistemdə, təhsil sistemində 43 ildən artıq işlədiyim bir dövr ərzində və son 15 ildə, 18 il ərzində bu Gürcüstanda Azərbaycan dili məktəblərlə bağlı fəaliyyətinə əlaqədar olaraq bu nöqsanların hər biri biz dəfələrlə istər müəllim kollektivindən, istər məktəb direktorlarından, istər bu edici ziyalılarla gördüyümüz olan nöqsanlardır. Bu gün nöqsanlar gəlib bu gündə bir kritik vəziyyət çıxıbdır. Əgər biz sabah deyəsək ki, Gürcüstan dövlət strukturlarından ki, bizim bax bu problemlərimiz var, deyəcək siz bu problemləri qaldırmayıbsınız. Bu problemi də gündəmə çıxartmaq xətti, dediyim kimi, ünvanı özümüzdən olan bizim rəhbərlərdən asılıdır birinci növbədə, millətin nümayəndəsi olan deputatlardan asılıdır. Əfsuslar olsun ki, mən yenə deyirəm, bu hörmətli yoldaşlar, bu deputatlar bu məsələlərin gündəmə çıxarılmasında hər hansı bir məsələnin xətti, heç olmaz həllində yaxından iştirak etmirlər və etmək də istəmirlər. Bugün isə bu problem gəlib bu səviyyə çatıbdır və bu problem əgər bu cürə davam edərsə, bizim Gürcüstanda, vətənimiz Gürcüstanda fəaliyyət göstərən milli azlıqların, biz Azərbaycan məktəbli olan 120 məktəbimizin bax bu nöqsanların üst-üstə yığılması böyük bir kütlə əmələ gətiribdir və bu problem haradasa çox ağır bir çöküntü verməyi uzaq deyil. Yəni, bu belə bir ağrı çöküntünün yaranması maksimum 3-5 il ərzində özünün tam mənada ortaya qoyacaqdır. Yenə xatırladıram ki, bizim məktəblərimiz kadr problemi qarşısında çox kəskin vəziyyətdə qalıbdır. Bu məsələnin həlli, əgər günü bugündən başlanıb, bu haqda düşünülüb addım atılarsa, heç olmasa, haradasa bəlkə də minimum dərəcədə bu vəziyyətdən çıxmaq mümkün ola bilər. Bu, hamımızın düşündüyümüz və düşünə biləcəyimiz bir məsələdir. Ona görə də bu məsələdə bütün dinləyicilər bu internet xəttində bax, bugünkü vətənimizlə bağlı danışdığımız məsələlərin eşidən hər bir vətəndaşı milli nöqtədərindən düşündürməyi mən elə bilirəm ki, qaçılmazdır. Və sizin hər birinizlə bu məsələlərdə yaxından iştirak etməyiniz çox gözəl və yaxşı ola bilər. Sağ olun, növbəti görüşə qədər.